Avropa Şurası Parlament Assambleyasının qış sessiyasının ilk günündə Ermənistan nümayəndə heyəti Azərbaycanə qarşı növbəti təxribata cəhd edib. Azərbaycan nümayəndə heyətinin üzvü Kamal Cəfərovun sözlərinə görə Erməni deputatlar Laçın xankəndində yolunda Azərbaycanlı eko-aktivistlərin 44 gündür davam edən dinc etiraz aksiyasının mahiyyətini təhrif etməyə sessiyada bununla bağlı təcili müzakirələrin keçirilməsinə nail olmağa çalışıblar. Lakin onların bu cəhdi uğursuz alınıb. Aşbada belə bir qayda var. Müzakirələr iki cür ola bilər. Cari müzakirələr və ya təcili müzakirələr. Onların ən böyük fərqi ondan ibarətdir ki, təcili müzakirələr zamanı hesabat hazırlanır, hesabatla bir yerdə müzakirə aparılır və yekunda hesabat səs verməyə qoyulur. Əlbəttə də Aşbanın bürosu və o cümlədən ümumiyyətlə PNR sessiyada heç kim də buna etiraz eləmədi. Müzakirələrin cari müzakirələr formasına keçirilməsi qərarı alındı və eyni zamanda Həmin müzakirələrin də birinci gün deyil, hansı ki, birinci gün Aşbada demək olar deputatların əksəriyyəti iştirak edir və bilirsiniz, bizim müzakirələrlə də adətən 5 gün olur. 5-ci gün isə günün birinci yarısı artıq biz müzakirələri bitiririk və müzakirələr isə 4-cü gün günün ikinci yarısı demək olar ki, deputatların əksəriyyətinin iştirak etmədiyi bir vaxt olur və mən güman edirəm ki, elə yəqin ki, Ermənistan və bizim deputatlar elə müzakirələrlə iştirak edəcək, bizlər çıxış edəcəyik. Və Ermənistanın birinci təxribatı bundan ibarət oldu. İkinci təxribat isə Büronun proqressiya hesabatı zamanı Ermənistan nümayəndə heyətinin üzvü Rubinyan beynəlxalq hüquqa zidd olan, o cümlədən etik olmayan ifadələrlə Azərbaycana qarşı ittihamlar irəli sürdü. Ancaq ondan sonra çıxış edən Səməd Seyidov onun cavabını çox yaxşı verdi və hətta mən özüm şəxsi müşahidəm ondan ibarət oldu ki, onlar Laçınla bağlı məsələlər deyil, həmin o ə, kommunikasiya məsələləridir. Daha çox onlar narahatdandır, özlərinə narahatdandır Vardanyan. Səməd Seyidov çıxışında bildirib ki, Ermənistan hakimiyyəti Ruben Vardanyandan qorxur. Çünki oligark Vardanyan Ermənistanda hakimiyyətə gəlməyə çalışır. Bu bəyanat Ermən deputatları xoşuna gəlməyib və Təmad məndə çıxışı bitəndən sonra mən müşahidə edirdim. Biz ə, aramızda bir 3 metr fərq var idi. Mən baxırdım ki, onun həqiqətən ə, yəni qana qaralmışdı və hətta onun bir erməni həmkarı da bir sual soruşdu. O açıqlandı və sonra daha sonra zalı tərk etdi, getdi. Onlar özləri də başa düşürlər ki, Laçın koridoru bağlı deyil. Bunu Paşinyan da bilir, Xankənddə yaşayan ermənilər də bilir. Bunu hətta Ruben Vardanyan da bilir. Ruben Vardanyanın bu dəqiqə imkanı olsa, o bütün ictimaiyyətə deyər ki, bildirər ki, orada hər hansı bir blokada yoxdur. Çünki orada hər hansı bir blokada olmağı fikri belə Ruben Vardanianın əleyhinədir. Eyni zamanda Paşinyan da bu məsələdən çox aktiv formada Ruben Vardanianın əleyhinə istifadə edir. Həm beynəlxalq təşkilatlar vasitəsilə, həm də digər dünya dövlətləri vasitəsilə süni bir informasiya blokadası yaradı və blokadanın ən böyük məqsədi isə öz şəxsi mənfəət elərdi. Şəxsi mənfəət nəyibətdir ki, onlar hökumətdə qalmaq və xankənddə yaşayan ermənilərdən istifadə etməklə, Ermənistanla istifadə etməklə öz hökumətlərini qorumaqdır. Yəni onlar üçün heç bir insan taleyi, heç bir insan həyatı maraqlı deyil. Aşbanın qış sessiyası yanvarın 27-sində başa çatacaq.